Xoş gördük səni. Biz çox sağ ol ki, bu həftə qəbul elədin dəvətini. Siz sağ olun, Ali. Əli bizim köhnə məzunlardandır, hal-hazırda işləyir. Hər həftə çalışacağım bu tendensiyanı davam elətdirək. Şimdi təbii ki, işləyirlər deyə hər kəsi hər an çağıra bilmirəm. Yəni nə vaxt uyğun vaxt oldu, hər həftə bir məzunumuzu çağıracağım sizə. Yol göstərsin. Bunu niyə edirik? Çünki sizin getdiyiniz yolu artıq bu yoldaşlar gediblər. Nə çətinliklərlə qarşılaşdıqlarını, nə kimi şeylərə diqqət olunmalı olduğunu sizə desinlər. Həm də biraz motivasiya xarakterli də olsun. Əli bizim hamımızın sevimlisidir. Yaşı da hamıdan az idi. Yəni bizim oxuduğu qrupda hamıdan gənc Əli idi. Ama hamıdan birinci de Ali iş tapdı. Maşallah. Biraz şans, biraz axtarış belə Yani şans deyilen bir şey yoktu. Yani şansı insan özü özüne yaradır. O da ki, deyək. Düzdür. tembelçilik vesaire bu şeyleri qırağa koyarak ki, sen de maşallah olsun bunu bacardın. Buyur Ali, biraz özün hakkında yani background falan da devam elə dayan öz bildiğin kimi uşaqlara neyi vacib bilirsen onları da bildirsin. Öz Tez içinden. başlayayım. Mən Əli Rəcəbliyəm. 19 yaşım var. Burada bir çoxları artıq məni tanıyır, amma yeni də özümü tanıdım. Neft və Sənaye Universitetində oxuyuram. 3-cü kursam. Müəllim dediyi kimi qrupdan gənc mən idim. Kurslarca başladıq. Biz mart ayında başlamışdıq. Sentyabra qədər davam elədi. Mart ayında mən kursa başlayanda demək olar ki, vebdən sıfır dərəcəsində idim də. Yəni, biraz olsun Python falan bilirdim, ama çok basic seviyede bilirdim. Kursa başlayanda HTML'den falan, yani en sıfır seviye hardansa oradan başladık. Tabii ki yani çok ağır proseslerden geçti, belə deyim. Ama yani bu bizim yani məqsədlərimizin qabağına keçmədi. Neyse ağır olduğunu düşünüp mən bacarmaram demədik. Tək mən deyiləm də, burada var idi. Sultan, Emil, Ali, digər qrup yoldaşlarım belə deyim de, yəni kursdan yoldaşlar. Yəni biz bu məqsədi gözümüzün önünə alaraq bu yola çıxdıq və demək olar ki, qrupdan 80% hər kəs demək olar iş tapdı. Bu da yəni yaxşı bir göstəricidir. Çünki hal-hazırda stakə çox tələbat var və köhnə şirkətlər belə artıq hər biri React-dan istəyir proyektlərini. HTML, CSS, JavaScript yazan şirkətlər artıq hər biri React developer axtarır və yaxud artıq paketlərini istəyirlər ki, Node.js-lə yazılsın. JavaScript də çox önəm verir artıq. Yəni bu göz önündədir. Bəlkə vakansiyalarda qabağınıza çıxıbsa hər birinizin, yəni bunun şahidi ola bilərsiniz. Daha sonra belə deyim, yəni İrşad müəllimin dediyi sözlərin 80%-ində həqiqət var. Bəzən yəni uşaqlar incəyir ki, məsələn, tapşırığa deadline-ı az qoyur müəllim. Deyirlər ki, biz necə çatdıraq bunu bu qədər qısa müddətə? Amma o söhbət elə qısa müddətdən gedir ki, deadline-ın müddəti nə qədər az olsa, insan o qədər stres altında işləməyi öyrənir. O stres altında sən bir növdəsi sınırları zorluyorsunuz. Çünki yəni İnsan öz içindəkini kəşf edir də, bu bir sözlə belə desək. Yəni sən artıq bu kurs müddətində özümdən götürürəm. Yəni mən ilk hardasa bir ay, 2 ay demək olar mən çölə çıxmadım. Bu müəllim onsuz qabaqcadan demişdi, yəni şəhərə çıxmaq falan, yəni belə şeylər olmayacaq. Yəni düşünürdüm ki, yəni çıxaram da, bir həftədə bir dəfə olsun çıxaram. Amma kurs başlayandan sonra gördüm ki, belə deyil də. Yəni insan qarşısına məqsəd qoyursa, yəni sırf ömründen mesela 3 ay olsun front veya full stack 6 ay olsun. Yani ömründen 6 ayı kenara at. Yani sırf özünü buna atar. Yani buna uygunlaştır ki gelecekte maksatlarında real olsun. Mesela bizim ilk proyekt haftamızda hakikaten yani çok ağır oldu bizim için. Yani ilk defa front-end'den nasıl öğrenmişi ve birden bire real proyekt gelir karşımıza. Biz bunu necə diye, niye? Müəllim açıb bizə web saytı göstərir ki, bu tip bir şey olmalıdır. Hamı deyir ki, biz necə edəcəyik bunu? Amma yəni öyrəndiklərimizdən görünür ki, yəni gördük ki, işlədikcə yəni bu
edə biləcəyimiz bir şeydir, yəni bölüləcək bir şey deyilmiş. Həqiqətən də yəni çox ağır oldu. Səfərim isə bir həftə, 10 gün ərzində biz real proyekt işləyib verdik ortaya. Yəni həqiqətən o sayt hal-hazırda aktivdir. Tək biz eləməmişdi, digər qruplar da çox yaxşı hazırlanmışdı. Sadəcə orada bizimki seçildi, amma yəni digər qruplarda çox yəni əla bir səviyyədə hazırlanmışdılar. Burada söhbət nədən gedir? Biraz bunu iş baxımından danışım. 5-ci ayın sonu, 5-ci ay yeni başlamışdıq biz. Artıq biz o qədər şey bilirdik ki, yəni kursdan öyrəndiklərimiz. İnsan bəzən özünə çatmır ki, mən bunları öyrənirəm, amma bilmirəm, məsələn, dərk eləmirəm. Amma bu elə deyil. Sadəcə sən öyrənirsən, bunu, sən özünə elə inandırırsan ki, mən bunu bilmirəm. Amma əslində yox, bunu bilirsən. Sən bunu bir dəfə, iki dəfə tətbiq edəndən sonra yadına düşür ki, mən bu kursda keçmişəm onsuz. Yəni bu hər şey yeri yerinə oturur, yerbə yer olur. Yəni ola bilər ki, bir dəqiqə siz yeni məlumatlar əldə edirsiniz. Bu sizi biraz beyninizi qarışdırır və yaxud sizə biraz çətin gəlir ki, mən bunları öyrənirəm, amma boş öyrənirəm. Yəni həqiqətən boş heç bir şey yoxdur. Məsələn, mən iş ortamına 5-ci ayın əvvəlində iş tapanda, məsələn, iş yerinə gəldim ki, həqiqətən yəni biz kursda öyrəndiklərimiz hər kəsdən yəni bir 3 level, 4 level daha artıq idi. Yəni o dəqiqə sən seçilirsən. Məsələn, mən şirkətə də gələndə o dəqiqə başladılar, EA Camp-in tələbəsidir bu. Artıq bir tık yuxarı olduğun ki, çünki orada main stack keçilib də bizə kursda. Yəni həqiqətən bu orada keçdiklərimiz, yəni heç bir məsələn Azərbaycanda mən main keçən başqa kurs görməmişdim həqiqətən. Yəni bu uğurlu oldu da, yəni hər birimiz üçün. Yəni işdə də ki həqiqətən dediyim kimi siz işə gedəndə görürsüz ki, tələblər yazırlar, vakansiya tələbləri. Həqiqətən yəni o siz biraz deyin ki, göz qorxucu bir şeydir, amma həqiqətən o deyil də, sizdən o qədər tələb eləmirlər. Sən o burada kursda o qədər şey öyrənirsən, amma gedirsən işə ki, yəni o qədər lazım deyilmiş səndə məsələn. Hətta ətrafındakılara baxırsan ki, yəni HTML, CSS, JavaScript-i çox basic səviyyədə bilirlər, amma işləyirlər yəni hər biri. Onu siz də ucu başlayıb sonra da Ajax, nə bilim, jQuery falan, API-lar falan filan. Yəni bilirsiniz ki, sən daha çox şey bilirsən, bu sizi üstün tutur. Yəni özün özünü kəşf etməyə başlayırsan artıq. Yəni belə deyim, hətta ikinci proyekt dəftərimizdə biz bunu sübut elədik. Elşad mənim bizə biraz əsəbləşsə də, yəni biz çox o qədər yəni stres altında işlədik ki, biz ikinci proyekt dəftərimizi, yəni qısa müddət və böyük proyekt adı altında bir proyekt idi. Yəni errorlarla bağlı. Bəlkə də kimsə baxıb YouTube-da görübdü bizim o R0 saytını. Təqdimat həftəmiz olmuşdu bizim. Hətta Amerikadan qoşulanlar oldu, Amsterdamdan, Almaniyadan. Yəni bu sizin üçün bir fürsətdir. Yəni bundan yararlanmalısınız. Yəni əminəm ki, hər birinizdə yəni bir müddət sonra tanınmağa başlayasınız. Yəni mən yəni heç kim yəni kənarda çəkib durmasın. Müəllimdən yəni mümkün qədər bilik çəkməyə çalışın. Yəni bunu deyə bilərəm ki, o siz yəni çəkilib qıraqda durub bilmədim deyib, bu mövzunu keçim, digər mövzuya baxaram söhbəti yoxdur. Yəni biz hər birimiz də gecə 3-ə qədər, 4-ə qədər, hətta gecə 3-4-də müəllimdən sual soruşduğumuz olmuşdu. Yəni səhər durub cavab verirdi. Yəni mümkün qədər sınırları zorlayın, çünki bu, yəni sizin üçün bir şansdır, yəni bu kursda olmaq həqiqətən bir şansdır. Yəni heç kim qorxub çəkinməsin də, yəni bunu demək istəyirəm. Çox sağ ol, Əli. Təşəkkür edirəm. Bir dənə məsələyə takıldım, qaldım. Bayaq deyirsən ki, Eşad müəllimin dediyinin 80%-i düzdür. 20% yalan mı deyirəm mən? Yox, yəni 20% hər kəsin öz düşüncəsi analizdə belə deyirəm. Zarafat edirəm. Belə, çox sağ ol, minnətdaram, xoş. Kimisə sualı varsa və yaxud, yəni cavablaya bilərəm. Sən birinci sualı mən verim, sonra yoldaşlar kimin nə sualı varsa versin. Əli, iş ortamında, kursda öyrəndiyin şeylərin nə qədər sənə lazım olur? Nə qədər, yəni, necə deyim, lazımlı şeylər öyrənmişdin, nə qədər lazımsız oldu sənə? Hacker rənkə qədər dedi, Əli zəhmət olmaz. Hacker rənkdə yədiyim misallar. Ondan hacker sonra kursda öyrəndiklərini. Çünki çoxu deyir ki, hacker rənkdə elə bizim nəyimizə lazımdır. O, yo, o hacker rənk həqiqətən yəni, çox vacibdir. Hətta yəni, mən kursa başlamamışdan qabaq belə müəllim mənə hacker rəngi məsləhət görürdü.
Hacker Rank'də sən misallar işlədikcə, məsələn, proqramlaşdırmaya aid məsələlər falan, sənin alqoritm anlayışın ilk öncə yaxşılaşır. Məsələn, təzə başlayanda mən açığı demiş, işləyə bilmirdim Hacker Rank. Bir məsələ, iki məsələ, daha sonra artıq insan öyrəşir artıq. Alqoritmi birini anladıqca digəri elə bilir, açar kimi, qapılar kimi bir-bir açılmağa başlayır. Yəni, Hacker Rank'in çox müsbət cəhəti var. Çünki sən işlə gətirib bir məsələ qoyurlar qarşına, belə deyim. Sən ilk öncə alqoritm anlayışın yaxşı olmalıdır ki, sən dərk edə biləsən, analiz edə biləsən ki, mən bunu necə edeyim. Məsələn, atıram add to cart söhbət olsun, belə deyək. Bir kartdır, karta add eləyəndə səbətə düşməlidir. Sən bunu artıq beynində alqoritmini yazmaq... Online shopping platformasından söhbət gedir. Bəli, e-commerce, bəli. Buyur. Aha. E-commerce saytlarda add to cart söhbət olur. Hansısa bir məhsulu əlavə et basanda məhsul səbətə əlavə olunmalıdır. Burada bir alqoritm yaranır. Sən ilk öncə o qədər yəni, alqoritmin inkişaf eləməlidir ki, sən bunu dərk edəsən. Mənim oxuduğum bir məqalədə yazılmışdı ki, yəni koderlə proqramçı başqa-başqa şeylərdir. Yəni proqramçı, belə deyim, proqramın alqoritmini də qurmağı bacarır və daha sonra onun kodunu yazmağı bilir. Amma koder sadəcə kod yaza bilir, yəni alqoritm bilmir. Sən onun qarşısına nə isə qoy, kodunu yazsın, amma alqoritmi bilmir. Ona görə koderlə proqramçı anlayışı fərqli olur. Və Hacker Rank də bizə nəyə kömək edir? Kömək edir ki, bizim alqoritmimizi daha yaxşılaşdırsın. Bugün kimi, yenə də deyirəm, alqoritm çox vacibdir. Çünki add to cart-dan danışırdı. Məsələn, səbətə əlavə olmalı. Sən alqoritmini dərk etməlisən ki, məsələn, sən bunu add eləyəndə bu getməli local store-a, nə bilim, local store-a işdən sən onu çəkməlisən falan. Bu artıq sən papçıq gələn kimi o sənin beynində alqoritmi canlanmalıdır. Bu alqoritm üçün də Hacker Rank yəni çox vacib bir məsələdir. Yəni bunu deyə bilərəm. Ha, super. Əla, mən bir sual vermək istəyirəm. Əli, Əli nə qədər danışsa bizə onsuz xeyir var. Əli, deməli, ümumi uşaqlardan söhbət gedir. Hamısı da gözəl şəkildə, yaxşı da kursuna davam edir. Mən Elşad müəllimin qrupunda təqib edirəm hətta. Bu ümumi olaraq bu sualı verirəm sənə. Sadəcə olaraq o özünə inamsızlıq sindromu var. O haqda mən danışmışdım. Elşad müəllimin blokunu da açıb göstərdim ki, bax kişi burada bunlara yazıb. Bir çoxları məsələn bildiyi halda, elədikləri halda yenə də biraz özlərinə inamsızlıq yaranır və deyirlər ki, mən desən heç nə bilmirəm və ya hansısa bir tələbə yoldaşı iki dənə şeyi daha yaxşı bildisə o elə bilir ki, ondan çox bilir və bu pis bilir deyə onda alınmayacaq. Və ya eləsi olub bu zəif iradə ilə nə qədər motivasiya versək də yarıda qoyub, eləsi də olub ki, özünün inamını tam olaraq tutub və kursa təzən davam edib və uğur da qazanır bu dəqiqə. Trello-dan da baxırıq məsələn onların elədiyi tapşırıqlara. Yəni bu haqqın sən nə deyə bilərsən? Sən özün də yaşamısan da insan biraz depressiyaya düşür, alınmır, düşürsən 2 saat, 3 saat araşdırırsan, deyirsən ay Allah bu nədir belə məndə alınmır, qırılacam, alıb. Yəni belə şeylər səndə də bilirəm 100% olub. Ya məndə də olub. Yəni bu haqqda sən nə deyə bilərsən? Bu şeylər nə vaxtdan sonra öz yerinə girir məsələn, tutursan ki, fisiyo mən 3 saat araşdıracağam, sonra tutacağam məsələni. Gedəcək, yəni bağdır da həmişə belə rastlaşacağam. Yəni səndə bunlar necə olub və sən necə bunları aşmısan? Necə yəni öz və iradəvi daha da gücləndirmisən ki, uşaqlar da bunu indi bilsinlər ki, onlar daha da yaxşı şəkildə bağ düşəndə, problem yarananda özünə inamları itməsin, əziyyətlərini yerə vurmasınlar. Özünə inamsızlığın, belə deyim də, bir nömrəli çarəsi çox çalışmaqdır ilk öncə, belə deyim. Məsələn, mən kursa başlayanda açıq deyim ki, yəni mən sıfır səviyyədə başlamışdım fronta. Amma hətta qrupda front-end developer işləyənlər var idi və yaxud frontda bir qədər daha yaxşı olanlar var idi. Amma mən sıfırdan başlamışdım. Məsələn, müəllim hansısa tapşırıq verəndə onlar tez işləyib batırdı. Məsələn, mən biraz gecikirdim falan. Bəzən olurdu inamsızlıq özümə qırılma ki, mən bunlardan zəivəm də. Bunlar bəlkə də, yəni mən uğurlu ola bilməyəcəm. Məsələn, onlar tez bitirir. Deməli, onlar yaxşı qavrayıb, mən qavramamışam. Belə-belə inamsızlıqlar olub. Və bunu mən düzəltdim. Arada hə inamsızlıq oldu 3 gün, 4 gün. Artıq yəni bir müddət çəkilmə oldu da məndə. Daha sonra mən oturub yəni analiz elədim, qarşı məqsəd qoydum. Yəni bu inamsızlığı aradan qaldırmaq üçün çox çalışmağa başladım. Məsələn, olsun internetdən, olsun məsələn tapşırıqlar yenidən işləməyə başladım. 6 bazar mən məsələn şəhərə çıxmaq əvəzinə oturub məsələn tapşırıqları təzədən işlədim. Həmin tapşırığın məsələn mövzusu nədir? Tapşırıq Ajax olsun, atıram da məsələn Ajax olsun.
Ona oturup Stack Overflow'dan da baxmışam. Məsələn, Google'dan, YouTube'dan da əlavələ araşdırmalar eləmişəm və mən məqsədimə çatmışam ki, mən artıq bunu bilirəm. Mən sabahsı üçün eyni tapşırığı işləyəndə artıq problem yaşamamışam. Halbuki müəllim birinci dəfə o tapşırığı verəndə hər kəs eləyirdi, mən ən gec mən verirdim və ya hansısa kurs yoldaşımdan soruşurdum, necə elədin, həll elədin. Yəni bunun qarşısını almaq üçün yəni çox çalışmaq lazımdır. Sadəcə yəni bizim yenə deyə öyrənmək kimi olmasın, yəni biraz amma gecə 3-4-ə qədər çalışmamız olubdur. Yəni bu danılmaz faktdır. Müəllim də şahididir. Yəni boş çalışmaq demirəm də. Məsələn, bir kodun üzərində oturum, fikirləşim. Belə yox, sadəcə siz araşdırma eləməlisiniz. Məsələn, YouTube olsun, Google olsun. Hal-hazırda yəni internet mənbələri də çox əladır, yəni araşdırmalar üçün. Məsələn, Stack Overflow ən yaxşı bacarmalı olduğu şey araşdırmağı özündə içində. Google full bacarığı. İş dərsliyin hər kəs keçir. Google full bacarığı. Bəli, bunu iş dərsimizdə həmişə deyirəm, iş dərsləri. Buyur, davam edə özünü say sözünü kəs. Yox, elə belə demək istəyirəm. Yəni çox çalışmaq, yəni Google full bacarığınızı mümkün qədər işlətmək lazımdır da. Yəni hətta bu sizin CV-nizə də əlavə olunacaq bir bacarıqdır, yəni Google full bacarığı. Çünki siz işə gəlirsiniz, hər şeyi bilə bilməzsiniz. Yəni hər şeyi bilə bilsəydiniz, yəqin ki, yəni bir necə deyim, Jeff Bezos səviyyəsində bir insan olardınız. Yəni bu mümkün bir şey deyil də. Hər texnologiya sahəsində biz hər gün yeni bir inkişaflar olur, yeni texnologiyalar çıxır. Yəni bunu bilmək məcburiyyətində də deyilsiniz. Sadəcə bilmədiyiniz şey qapanıza çıxanda bunu araşdırmağı bilməlisiniz. Araşdırmağı bilmək üçün də ilk öncə insan errorlarla da yəni işləməlidir. Bunu da deyim sizə. İnsanın qarşısına error çıxmağı çox əla bir şeydir. Yəni həqiqətən bu müəllim deyildi ilk öncə iş dərslərdə. Biz yəni mən şəxsən özüm düşünmüşəm ki, niyə də yəni bunun düzgün yolunu bilsək daha yaxşı olmazmı? Amma həqiqətən qabağıma error çıxdıqda mən bu erroru araşdırıram. Gedirəm başqa bir şey tapıram. Məsələn, o tapdığımdan da tamam başqa bir şey çıxır. Məsələn, onları öyrənirəm. Sabah üçün bu error çıxan, məsələn, başqa bir error çıxan və qabağıma, mən artıq onu bilirəm necə, yəni ona qalib gəlmədiyim o errora. Belə biraz vori dildə desək, yəni o çox kömək olur insana. Yəni araşdırmaqdan qorxmayın heç vaxt. Məsələn, ilk öncə onu deyim ki, qarşınıza error çıxanda müəllimdən qabaq kurs yoldaşınızdan soruşa bilərsiniz. Kurs yoldaşınızdan qabaq özünüz internetdən araşdıra bilərsiniz. Mərhələ-mərhələ. İnternetdən araşdırdınız, məsələn, tapa bilmədiniz. Artıq bir yerə dirəndinizsə, hə, kurs yoldaşınızdan soruşa bilərsiniz. Kurs yoldaşınızdan bilmirsiniz, onda müəllimdən soruşun. Çünki insan özü araşdırdığı, özü bildiyi şeyi heç vaxt unutmur. Onu deyim ki, yəni, məsələn, bir probleminiz çıxıb qabağınıza, siz onun üzərində araşdırırsınız, onu tapırsınız, əziyyətlə tapılan şey yəni heç vaxt itmir. Yəni, o əziyyətlə tapdığınız errorun həlli heç vaxt itmir. Amma məsələn, müəllim sizə deyir, siz başa düşdüm deyirsə, anladım deyirsə, sabah üçün yadınıza çıxar, müəllim orada nə demişdi? Yəni, bu belə bir hallar da olur da. Yəni, amma özünüz sırf araşdırıb tapsanız, daha yaxşı olar. Araşdırmaqdan qorxmayın. Errorlar müəllimlə yaxın dostudur, həmişə dərslərdə deyirdi. Ən yaxın dostum errordur uşaqlar. Deməli, dostlar, mən də bir kiçik bir söz deyim, sonra keçib uşaqlara sual versin, Eşad mənim davam eləsin uşaqlarından bir yerdə. Biz həqiqətən də komanda olaraq dərsləri analiz edirik. Eşad müəllim orada olmurdu həmin o vaxtı. Biz baxırıq həqiqətən, özümüz uşaqlarla yəni komanda içində, yekən paralisində biz müzakirə edirik ki, mən həqiqətən bunu işə qəbul olub 7 gün başım elə bir daşa dəyəndən sonra, error çıxandan sonra bunu bir təhər öyrəndim də. Amma bax, uşaqlar üçün mənim 2 ildən sonra öyrəndiyim şey Eşad müəllim salıb sistemə. Uşaqlar üçün bunu indi öyrənirlər. Görün nə qədər, bu, Fərhad müəllim də biz bunu müzakirə edirik həmişə. Hətta indi React dərslərində də var, bir çox şəhər də əlavə olunub təzədən. Orada da baxa bilirik ki, mən bunu 7 gün analiz eləmişdim. Buna Məşad müəllim indən qoyub uşaqlar üçün. Fisioda getdilər işə, uzaq başı maksimum 15 gün əziyyət çəkəcək, lakin ortamda öyrəşmək tərəfdən. Bütün yanılara lazım olub, bu padyaşıqa verəcək texnologiyalar hamısı sonsuzda kursda var. Yəni, sizin dediyiniz kimi də əsas odur bir dənə öyrənsinlər. Mənim də bu qədər müəllim. Çox sağ ol, Sərxan. Əli, bir dənə də sual verim. Ondan sonra yoldaşlar suallarını eşidir. Fail olmaq nə qədər qorxulu bir şeydir? Yəni, necə? Bir məsələdəsən fail olmaq məsələsi, fail. Yəni ki, deyək ki, proyekt edirsən və alınmır, fail oldu. O halda nə edəmək lazımdır? Yəni, fail normalı bir şeydir, yoxsa fail nəyin göstəricisidir? Bizim nəsə bacarmadığımızın mı göstəricisidir, yoxsa başqa bir şeydir? Nədir bu fail?
Fail belədir ki, məsələn, fail bir tərəfdən yaxşıdır ki, belə deyim ki, sizin harda zəifliyiniz var, onu göstərir. Yəni, ilk öncə, insanın cüzdü olmağının ilk səbəbi nədir? Sən öz zəiflərini tapıb onun üzərində işləyə bilirsən. Fail olmaq da insana, belə deyim ki, bir növ yol göstəricisidir ki, məsələn, mən artıq bunu edə bilmədimsə, deməli, mənim burada boşluğum var. Mən bunu araşdırmalıyam. Ümumiyyəm, qabarıq şəkildə önünüzə çıxır ki, mən bu filan şeyi bilmirəm və ya düzgün öyrənməmişəm. Sən artıq bunun sənin üçün fürsətdir. Məsələn, sən sabah üçün işə gedirsən, məsələn, sən bilmirsən ki, məndən nə tələb edəcəklər, mən nəyi bilmirəm. Mən nəyi bilmirəm sualının cavabı faildir. Sən failində artıq bilirsən ki, mən nəyi bilmirəm. Onu öyrənmək yaxşı bir şeydir, yəni həqiqətən. Məsələn, işdə də yəqin... Həmin ərəfədə deyək ki, fail olduq da, nəsə kod yazmışıq, işləmir, yəni bilim, proyekt eləmişik, çatdıra bilməmişik. Onda necə davranmalı insan? Necə bir çıxış yolu təklif edə bilərsə? Yəni, çıxış yolu belə deyilmək. Və qorxularımız var da ki, mən bunu birdən fail edirəm. Və belə bir qorxular, laf dəqiq belə sual verin də ki, filan şeyi mən birdən bacarmaram. Bu sual, bu məsələnin çarəsini nədə görürsün? Əslində, yəni, hər kəs hər şeyi bacara bilər. Sadəcə düzgün öyrənmək yöntəmi var və yaxud az çalışmaq var, belə deyim. Yəni, bəziləri deyir ki, mən çox çalışdım, məsələn, alınmadı. Çox çalışmaq, yəni bir var boş çalışmaq, biri də var mənalı çalışmaq. Məsələn, bir insan yəni oturub saatlarla bir işin üzərinə baxa bilər. Məsələn, bir saat ərzində onu araşdırıb tapa da bilər. Yəni bu fail, məsələn, bir proyekti çatdırmamaq, bu sizin üçün qorxu olmasın. Sadəcə sən bilirsən ki, sənin zəifliyin artıq sənin yavaşlığındadır. Və yaxud sən nəyisə qorxusan ki, mən bunu çatdırmaram. Yəni, yoxla qabaqda gör, bacarırsan yoxsa yox. Yəni, ən çətin şey bir işə başlamaqdır. Yəni, sizin də siz dəmişə deyiniz. Yəni, bir iş artıq girişəndən sonra sən məcbur olaraq onu edirsən olsa, özünə də maraqlı gəlir ki, mən bunu bitirərəm yoxsa yox. İşdir, yəni, əgər bitirməsən belə, sən artıq çönüb arxaya baxanda görürsən ki, mən nə qədər şey eləmişəm. Yəni, fail olmaqdan heç vaxt qorxmamaq lazımdır. Bəzilər, məsələn, İnterviyoya gedir, fail oldum, mən artıq zəif əmən etsin bilmirəm deyirlər. Yəni, bu da bir növ yaxşı bir şeydir. Yəni, yaxşı bir şeydir, çünki sən artıq bilirsən ki, intervyuda harada zəifin var. Sabah üçün başqa yerə gedəndə artıq o səhvləri eləmirsən. Yəni, fail olmaq məncə bir tərəfdən yaxşıdır. Motivasiya olaraq bəzən, bəli, yəni sənə motivasiyanı sala bilər. Amma yəni, məncə salmamalıdır bu fail olmaq. İnsanın həmişə gözü yüksəklərdə olur. Hansısa bir təpəyə gəlirsən, yenə bir yüksək həyat tutarsan. O yüksəklikləri qalxmaq üçün də yəqin ki, problemləri aşmalısın. O problemlərin həlli də həmişə faillərdə olur. Sən fail olduqda artıq öz səhvlərini bilirsən. Məndən də bu qədər. Yoldaşlar, qulaq asan yoldaşlar, kimin nə sualı var? Kimin nə dərdi var, mən belə deyək. Fürsətdir, hə. Əli gəlib, yəni bu yolu artıq keçmiş yoldaşlardan biridir də, sizin getdiyiniz iki yolu. Buyurun, çəkinməyin, suallarınızı verin. Hüseyin, Hüseyin Əhmədov, buyur, Hüseyin. O Səbinə deyək. Hüseyin əlini qaldırdı. Buyur, Hüseyin, sonra da Səbinə xanım. Axşamın xeyir, əli, bir daha salamlayıram. Tamam, Hüseyin. Əli, məsəl üçün bir dənə sualım var idi. Bu, məsələn deyirəm də, homeworklər getib artdıqca, tutaq ki, bu xüsusilə JavaScriptin homeworklərində oldu da, hiss elədim ki, məsələn, həll eləməkdə çətinlik çəkirəm də bunları. HTML, CSS-də düzdür, o da çətin olurdu, amma yaza-yaza silib pozursan, oynayırsan piksellərlə falan, görürsən ki, alınır da bu. Məsələn, ki, JavaScriptin homeworklərinə keçəndə gördüm, bu biraz fərqlidir, burada beyin işlətməlisən biraz. Görürəm ki, yəni, nəsə o deyil də, yəni, rahat yazanmırsın. Bir iki günə, HTML, CSS-in homeworklərini bir günə yazanda JavaScriptin 4 günə, 5 günə yazıram məsəl üçün. Bu səndə də belə olurdu, yoxsa yəni problem məndədir, mənim zəifliyimlə. Mən şey dediyim kimi, bayaq da dediyim kimi, yəni bəzən mən kurs yoldaşlarımdan da soruşurdum ki, məsələn, necə elədim bunu, mən elə bilmirəm və yaxud mən hamıdan gec verirdim. Və bu özümə inamsızlıq yaratsa da mən yəni həqiqətən məqsəd qoyub onu araşdırmışam. Məsələn, tapşırıqda təzədən baxmışam, rekorda baxmışam, yəni bir rekorda mənim 3 dəfə baxdığım olub, məsələn. Əgər sualımın cavabı rekordda da yoxdur, onda məsələn Google-a müraciət edə bilirsən ki,
O tipdə olmasa da onun tipdə başqa bir taskları tapa bilərsən Google-dan. Məsələn, onu həll eləmək üçün və yaxud kiminsə yazdığı bir koda baxa bilərsən. Məsələn, ən güclü analiz, məsələn, proqramçılar arasında özündən yaxşı bir proqramçının kodlarına baxmaqdır, onları analiz etməkdir. Sən artıq o kiminsə kodunu analiz edəndə baxırsan ki, hə, bu formada yanaşır. Deməli, mən yanaşmam səhv deməyə, hər kəs öz formasına yanaşa bilər. Məsələn, bu daha ideal koddur. Ona görə, yəni, çətinlik çəkirsənsə, yəni, bu normal bir şeydir, hamıda da olub. Sadəcə, biraz araşdırmaq qabiliyyətin yaxşı olmalıdır. Bunda öz hamının içində var o qabiliyyət, yəni, önə çıxarmalısan. Başa düşdüm mən, çox sağ ol, təşəkkür edin. Buyurun, Sabna xanım. Axşamınız xeyir. Axşamınız xeyir. Mənim bir sualım olacaqdı. Deməli, Əli bəy, sizin öyrənmə metodlarınız nədir? Məsəl üçün, nə tipdə öyrənirsiniz? Bir yeni bir tutalım, lesson başlayandan hansı tipdə öyrənirsiniz? Kodu yazaraq mı, dəftəri yazaraq mı? Açıqı mənim heç vaxt qeyd dəftərim olmayıb. Amma istəyərdim olsun. Bizə aytac var idi, müəllim yaxşı tanıyar. Müəllimin hər dediyini... Hə, onu da bir gün dəvət edir. Bir, o, məsələn, qız nə deyilirdisə vərəqə yazırdı. Hətta bəzən elə olurdu ki, mən ondan soruşurdum ki, aytas, müəllimi dediklərini, qeyd etdiklərini mənə ata bilərsən falan. Amma mən özümdən danışım, səmimi olun. Mənim öyrənmə metodologiyam belə idi ki, məsələn, axşam dərsdə olurduq, tutaq ki, müəllim nələrsə başa salırdı falan. Tasklar işləyirdik yerində. Səhər durub, məsələn, o rekorda mən yenidən baxırdım. Və artıq yenidən baxdıqca hər saxlaya-saxlaya müəllimin dediklərini bir-bir yazırdım, analiz edirdim. Məsələn, gəlirdi task yerinə çatırdıq, məsələn, pauz verirdim, başlayırdım yenə yazmağa, gəlib bir yerdə ilişirdim, məsələn, tutaq ki, sualının cavabı rekordda da yoxdursa, onda YouTube-a və yaxud Google-a müraciət edirdim, belə deyim. Çünki YouTube-da da axtara bilərsiniz də, məsələn, əsasən Google-u deyim, Stack Overflow-da. Demək olar, hər şeyin həlli var da orada. İlk öncə məndə biraz çətin gəlirdi də, klinç gəlirdi, mən sualın cavabını tapa bilmirəm burada. Amma yəni, yaxşı araşdırma olanda tapmaq olur. Yəni, öyrənmə metodologiyam belə idi ki, mən yəni, axşam baxdım, axşam keçilən dərsə səhər baxırdım rekorda. Tapşırığı harca 2 dəfə işləyirdim, bir tapşırığı. Bir dərsi işləyirdim, bir də rekorda baxa-baxa tək işləyirdim. Yəni, bu formada öyrənmək olur. Əgər yəni, qaranlıq qalan yer varsa, soruşun bir də yəni, izah edə bilərəm. Çox sağ olun, Əmvar. Siz sağ olun. Buyursun. Mənim bir dənə də sualım var idi. Əli, nə vaxt, belə deyək, nə vaxt özünü hazır hiss elədin? Yəni, tutaq ki, də özünə dedin ki, yəni, mən üçün biraz mənim biliyim var, mən üçün işləyə bilərəm. Bu çox qəşək sualdır. Belə deyim də buna. Kurs müddətində insan öyrənərkən, məsələn, tutaq siz hər ədə front-end-i bitiribsiz ya yox, məsələn, front-end mərhələsində hər dərs yeni bir şey öyrənirsiniz də. Məsələn, yeni bir şey öyrənəndə də uşaqlarda inamsızlıq, məsələn, ola bilər ki, öyrəndiyimi mən möhkəmləndirə bilmədim. Mən yeni bir şey keçir, yax, bu necə olur? Yəni, bu biraz yanlış düşüncədir. İnsan çünki öyrənir, amma öyrəndiyinin fərqinə varmır. Mən, məsələn, məlim birinci proyekt dəftərimizi verəndə həqiqətən qorxmuşdum ki, biz bunu edə bilməyiz. Məsələn, uşaqlar bizim qrupda olanlar da var idi. Onlara yazdım ki, məsələn, 4-4 bölünmüşdü qruplara. Mən dedim ki, məsələn, mən bunu bacarmayacağım, böyük proyekti, biz bunu necə edək? Amma artıq işə girişəndən sonra biraz tətbiq edirsən, görürsən ki, bunu edə bildim. İnsan onu həqiqətən çox sevinir ki, mən artıq bilirəm də, yavaş-yavaş. Mən bunu edə bildim, sən keçsən ikinci bir şey, onu edəndən sonra daha yaxşı olur da. Artıq bu formada proyekt dəftəsini bitirəndən sonra, proyekt dəftəsindən onu dediyim ki, heç vaxt çəkilib qıraqda durmuyor. Elə uşaqlar var ki, bilmirəm deyib, mən zəifəm deyib, başqa yoldaşım üstündə atmağa çalışır ki, o eləsin, o yaxşı bilir, tək ki, proyekt dəftəsi tamamlansın. Amma o elə deyil də, proyekt dəftəsi sırf sizin üçündür, sizin bildiklərinizi tətbiq eləməyiniz üçündür.
Yəni müəllim yaxşı bir şeydir əslində orada. Yəni proyekt dəftərsini eləməyə də bilərdi. Sadəcə şeydir, kursda materialları qoyub keçərdi. Hə, frontend qutardı məsələn, backend-ə keçərdi. Amma proyekt dəftərsi sırf öyrəndiklərinizi tətbiq eləməyiniz üçündür. Siz o məsələn, proyekt dəftərinizi bitirəndən sonra artıq yəni bir tıq özümü hazır hiss elədim. Bəli. Bir şey də vurğulayım sənin sözünə qüvvət. Proyekt həftəsində, bax, Əli orada bir dənə gözəl söz vurğuladı ki, təki proyekt çatsın, qoy yaxşı bilən eləsin. Xeyr, mənə sizin o elədiyiniz proyekt lazım deyil. Yəni, mən onu götürüb kiməsə çatmayacam. Sizə o proyekt həftəsində sizin nəsə öyrənməyiniz mənim üçün qiymətlidir, nəyin köprü. Qoy proyekt fail olsun, çatdıra bilməyin, heç olmaz. Amma heç kim çəkilib kənarda durmasın. O proyekt həftəsində nəsə öyrənsin. Bax, bu da əsas məsələ. Bunu vacib götürün ki, bu proyekt həftəsi mənim öyrənməyim üçündür. Proyekt nədir ki, mənim öyrənməyimdən daha mı artıqdır proyektin ərsəyə gəlməsi? Bu, belə yavaşın məsələyə. Biraz özünüzə də haqlı haqq qazandırın ki, mənim öyrənməyim proyektin tamamlanmasından daha vacibdir. Bu şəkildə yanaşın. Fail olacaq, canınız sağ olsun. Mən 1 milyardlıq startup-ı batırmırıq ki. Fail olacaq, olacaq. Növbəti proyekt həftəsində uğurlu olacaq. Əsas orada öyrənmək. Çox Elnur, Nəriman, xanım, Xəyyam, uşaqlar, dostlar, kimlərin sözü varsa deyin, dostlar. Çox lazımdır bu adam. Belə fürsətlər nadir hallarda elə düşür. Adama çox lazımdır. Özümdən də yəni bu mən görmüşəm, özümdən də görmüşəm. Əgər dostlar, 5-ə kimi, 6-ya kimi oturmuşam, mənim başqa yolum yoxdur, mən bunu eləməliyəm, oxumalıyam. Yəni, olub yəni, çox özümüz də bu yoldan gəlmişəm. Rahat olun, deyin ki, qırılmalar baş verməsin. Buyur. Salam hər kəsə. Açıq bir sualı vaxtını necə verəcəyimi düşünürdüm. Bayaqla Əli vurğuladı ki, bir kodun üzərində çox qalmayın da, yəni boş çalışmayın, yəni praktikanı eləyin ki, yəni kod yazdığınız, yəni boş olmasın da. Tutaq ki, mən məsəl üçün bəzən olur ki, bir nəyisə öyrənmək üçün hardasa 4 saat və yaxud da 4 saatdan bir də görsünüz, artıq nəyisə üzərində çalışıram ki, nəyisə tam dərk eləyə bilim də. Yəni, araşdırıram, eləyirəm, vaxt çox gedir. Məsəl üçün, add to cart məsələsinə qayda. Belə, mən də bayaqları bu günləri add to cart işləyirdim. Hardasa bir deyim də 4 saat falan üzərində işlədim. Yəni, YouTube-dan baxdım, yəni onu praktika elədim. Amma axırda, yəni düzə yenə də istədiyim nəticəni ala bilmədim. İndi bu boş vaxt, boş praktika sayılırmı? Yox. Yəni mən isə bayaq da vurğuladığım kimi insanın qarşısına məsələn error çıxır, o erroru axtarmaq üçün sən girib axtarırsan, qarşına başqa errorların cavabı da çıxır. Yəni bu boş çalışmaq deyil həqiqətən. Sən araşdırma edibsənsə, yəni bu gözəl bir şeydir. Müəllim özü də bilir ki, biz birinci proyekt həftəmizdə məsələn add to cart-ı 2 gün 3 günə yazmışdıq. Yəni bu bildiyim şey olsaydı yəqin ki mən bunu yarım saat elə edə bilərdim, 1 saat elə edə bilərdim. Bilmədiyim halda, yəni düz müəllim göstərmişdi qabaqcadan, sadəcə insan haqqında yadda qalmaya bilər. Yəni kodun ideal olmaya bilər. Məsələn, birinci dəfə gördüyün kodu deyə eləyə bilməyə bilirsən də, yəni belə deyim. Sadəcə araşdırmaq, əgər araşdırıbsansə məncə bu boş çalışmaq deyil. Məsələn, ən sonda la proyekt həftəsinin sonuna qədər sən add to cart-ı məsələn, üzərində işdə, sən artıq onu biləndən sonra şu, tək ki, sən bil də, belə deyim, yəni, müəllim də bayaq vurğuladı kimi. Proyekt həftəsi fail olsun, amma yenə də sən onu öyrən. Üzərində çalış, boş çalışmaq mən nəyi deyirəm, onu biraz aydınlıq gətirəyim. Məsələn, bir koddur da, qarşında məsələn, bir funksiyadır. Sən funksiyanı yazırsan, məsələn, bir, olur da, 4-5 dəfə yazırsan, silirsən, yazırsan, silirsən, başqa variantın qalmır, yenə də oturursan o kodun üzərində. Bəlkə bu, başlayırsan kodların yerini dəyişmək, görün, ya bir dəyişdim işləyərmi. Bu artıq biraz boş çalışmaqdır. Yəni, məntiqi çalışmaq deyil. Məntiqi çalışmaq nədir artıq? Sən başlamalısan araşdırmağa, araşdırma edirsən. Mənim səhvim vardadır. Bir-bir konsola verirsən hər şeylərini. Məsələn, burada filan şey çıxırsa, hə, deməli, mənim səhvim ikinci bir şey də ola bilər. Bu səhvini yazırsan Google-a, Google-dan araşdırırsan. Ola bilsin, yəni geç həllini tapırsan, amma yəni bu boş çalışmaq deyil də, yəni həqiqətən. Yəni add to cart-ı tək ki sən öyrən, yəni proyekt dəftəsi fail olsun, amma müəllim inciməsin də, tək ki öyrən.
Üniversitə təhsilinin başqa sual gəlir desəm. Üniversitə təhsilinin başqa sahə olması xəyan soruşur. Başqa sahə yox, olması qətiyyə. İşə salında problem yaradır. Qətiyyən. Bizdə məsələn işdə iqtisadiyyatı qutaranlar var. Emil Taciyev var idi bizim vaxtımızda. Tərcüməçi işləyirdi də. Fransız dilindən Yapon dilinə tərcüməçi işləyirdi. Yəni həqiqətən IT ilə uzaqdan, hə, kariyer, uzaqdan yaxından əlaqəsi yoxdur IT ilə. Amma o uşaq kursu bitirəndə əjdaha oldu da, yəni həqiqətən. İş tapanlardan biri də Emil idi. LinkedIn sosial şəbəkəsinə backend developer olaraq getmişdi. Amma bir həftə bundan qabaq deyəsəm çıxıb oradan başqa şirkətə keçib. Hə, Emil dediyim kimi Emil yəni əjdaha olmuşdu kursu bitirəndə. Məsələn ona sərf eləmirdi artıq, o iş seçirdi. Elədir, bir müddət sonra elə olur. Baxırsan, deyirsən ki, mən boş yerə səhər 6-ya kimi yuxusuz qalmamışam ki. Əlindən bir beləyirsən ki, fiyo, baxacam başqasına. Bu yaxınlarda elə gəlmişdim. Suallar bitəndən sonra, məsələn, iş barəsində danışıram da, yəni işə qəbul üçün tiyolar verərəm. Suallar bitsin, verərəm. Murad, sualın var, Murad? Hüseynin deyirsən sualı. Əli qardaşımız elə danışır, yəni suallarını... Ürəyəmə yağ gedir, əmə rahat deyirsən. Allah əlinin köməyi olsun, valla. Gəldi, çıxdı bura. Hüseyn, əlini qaldırmışsan, yoxsa bayaqdan onu elə qalın. Xeyr, mənim sualım var idi. Ha, buyur. Əli, boş olanda, belə deyim də, tutaq ki... Nətər eləyir? Məsələn, özüvə deyirdin ki, bir dənə boşamda bir saat, girin bir dənə Telegram botu yazım. Yoxsa sırf müəllim nə keçibsə, məsələn, girib o zəif nöqtələr bir, məsəl üçün, baxıb şey eləyirdin. Mən boş nətər olanda, belə deyim, boş olanda artıq rekord, ehtiyacım yoxsa rekorda baxmırdım. Mən özümdən kiçik proyektlər yazırdım, hətta müəllim də görürdü. Məsələn, random generator yazmışdım mən, birinci ayımız heç bitməmişdi. Məsələn, boş uydum, oturub altı bazar random generator yazmışdım. Maraqlı, məsələn, oyunlar yazırdım. Sırf JavaScript-imi, yəni, yaxşılaşdırmaq üçün də. Həm işə əyləncə qatır, həm özün də öz bildiklərini tətbiq eləməyin daha yaxşıdır. Eyni ilə bu proses proyekt həftəsində də baş verir, bildiklərini tətbiq eləmək. Yəni, ən vacib bir nömrəli şey odur da. Çünki sən artıq bildiklərini tətbiq eləyəndə yazdığın kod yadından çıxmır artıq, məsələn. Alqoritma inkişafın daha yaxşılaşır. Sırf yəni gərək şey eləyəsən də, sahəvə görə. Məsələn, mən də bu dəqiqə Node.js-dən başqa şey yazmaqsam, mən bilirəm ki, mən bu dəqiqə GraphQL lazımdır. Xarici şirkət tələb olunur. Front-da aiddir də, deyək, front-da istifadə olunur. Gedib onu araşdırmalısan boş vaxtında. Onsuz da yəni obrularını sırayla vaxt gələcək. Belə, uşaqlar, kimin sualı var? Deyin uşaqlar. Tutmuşuq əlini burada. Çəkinməyin. Əli, maşallah, elə danışdı ki, kimin nə sualı vardısa, biraz qorxu vardısa, hamısı getdi. Çünki səmimi olmağa çalışdım ki, çünki hamımız burdan çıxmışıq da, yəni bu kursun yəni sıfırdan qalxmışıq. Ona görə yəni səmimi olmağa çalışdım ki, məsələn, bilmirəm, indi mən demirəm, mən tam uğurluyam, amma yəni bir qədər uğur olmuşamsa da onu da bölüşmək istəyirəm. Yəni, biz də Elşad müəllimin əziyyəti üzərimizdə olub, mən də 5 il öncə demək olar ki, kompüterim də yox idi. Dəftərxana dəftəri ilə yazmışım. Kod Elşad mənim seminarımda gəlmişdim ki, Elşad qabağına. Elşad müəllim, mənim kompüterim yoxdur, amma bax, mən yazmışam. Belə göstərmişdim ona ki, demişdə, Allah, anlayacaq səndə. Baxdı belə dəftərə. Ondan sonra səhər gedib xarab kompüter almışdım, başlamışdım. İndi onun yaratdığı şirkətdəyəm. Ona görə gərək inamımız olun. Həmişə məqsədi üçün çalış. Bir dənə də sualım var idi. Arada nə alan deyir? Məsələn, girib əlinin kodlarına baxıram kitabdan. Öz kodlarımı müqayisə edirəm də. Məsələn, görürəm ki, mən biraz kodu, spagetti kodu yazmışam da. Tutaq ki, biraz qarışıq, nə functionaldır, nə bir şey. Yəni ilan qurbağa fason bir şeydir. Məsələn, əlin görmüşəm ki, məsələn, səlqə ilə də functional yazıb da. Bir şey onu... qoyulmalıdır ki, mən əvvəl yazdığım kodları kitabdan silmişəm. Yavrusu yazdım o spagetti kodları, mən kitabdan silmişəm. Çünki, məsələn, arası Sivatanda sənə portfolyon kimi kitabına baxırlar, istəməmişim də o kodlar qalsın. Amma kompüterimdə var, kompüterimdə var o iç yazdığım kodlar, yəni görürüm, alınsa bir ikisini şey edib göstərəyim, yəni necə başlamışıq, onları silməmişdim.
Olur, yaza yaz adam deyir ki, bu neydi yazmışam da. Aynen. Bir kodları göstərə bilsəm əl olar. Bir saniye. Bence silməmişəm sə. Məncə silməmişəm. Biraz suallar varsa cavablayayım, ona kimi taparım. Rəvan vermək istəyirdi sual. Okey, onda mən sual verməliyim. Hər bir insanın bu kurs müddətində bir necə deyirlər, çöküş dönəmi olur da. Bir müddət sonra adam elə bilirsən ki, heç bir şey bilmirsən da, yəni beyin şey olur. Və sən bu dönəmdə neynədin? Necə çıxdın o vəziyyətdən? Yəni çöküş dönəmi məndə də olub. Yəni 3 gün, 4 gün bayaq vurulamışdım ki, artıq mən bir yerdə insan dayanırsa artıq deyirəm, mən bunu bilmirəm. Gəlir başqa mövzu, məsələn, o birinci mövzuya görə o sən elə bir günahkar olursan ki, əvvəlki mövzunu öyrənməmiş başqasını keçəndə sən beynin taxılır, onda qalır. Yeni mövzunu öyrənə bilmirsən. Artıq biraz qırılma baş verir belə deyək. Həmin qırılmada artıq insan ən güclü, yəni dostu özüdür, yəni beynidir. İnsan oturub məntiqlə fikirləşir ki, mənim məqsədim var, mən proqramçı olmaq istəyirəm, tanınan proqramçı olmaq istəyirəm, yaxşı yerlərə gəlmək istəyirəm. Mənim digərlərinə nəymək istəyirəm, məsələn, mən şəhərə çıxmayayım, mən oturum onu araşdırım. Məsələn, yenə də deyirəm, yəni araşdırma qabiliyyəti olmalıdır, amma yəni oturub sırf yəni probleminin cavabını tapana qədər araşdırmalısan. Yəni bu bir dəfə məsələn uğursuzluq oldusa, o cür demək deyil ki, sən bilmirsən. Sən ola bilər ki, düzgün qavramayıbsan. Yəni insanın hər kəsin insanın qavrama qabiliyyəti var, yəni sadəcə düzgün qavramaya bilərsən nəyisə. Artıq sən onda həvəsdən düşməməyin üçün insan özü özünə yəni dost olmalıdır ki, mən niyə bunu bacarmayım? Başqası bacarır. Onun yəni onda iki gözü var, mənim də iki gözüm var. Məsələn, onda iki əli var, mənim də iki əlim var. Mən niyə bacarmayım? Yəni bu həqiqətən özün özünə dost olmalısan. Yəni məntiqi fikirləşməlisən ki, bu lazımdır mənə. Yəni motivasiya verməlisən özün özünə. Bizim bir tələbimiz var dostlar. Araşdırmalısan. Bəli, bizim bir tələbəmiz var dostlar. O artıq işə qəbul olub bir şirkətə. Həmin o şirkətin qurucusu insanla mən bu il tanış olmuşam. Çox yaxşı insandılar. O insan magistr Türkiyədə oxuyanda elə bir vəziyyətə düşüb ki, deyiblər gəl ofisiant işlə də belə deyək də, yəni tələbə haqqını çıxart. O yəni əlinin sözünə vurğulayıram ki, şəhərə zada çıxmayıb oturub evdə deyib mən ancaq bir qidanla qidalanırdım və deyirdim ki, mən proqramçı olacağam, mən bunu pulumu mən bu sahə ilə qazanacağam. İndi həmin insanın qurduqları şirkətdə bizim tələbəmiz işləyir. Və girirəm ofislərinə, görürəm ki, hər otaq ayrı-ayrı və özümə də ləzzət verir ki, həqiqətən halaldır ki, tutdu, yapışdı, mübarizə apardı və indi o şeyə naildir. Yəni, qurduqları şirkətdə 15-17 nəfər, yəni komandası var artıq. Belə yəni, belə yəni özünüzü... Yəni, give-up eləmək olmaz, qətiyyən təslim olmaq olmaz. Alınmır, ikinci variantı yoxlar. A, B, C, D. O, sizə slaytda belə bir şey var. Nəyi demək olmaz, nəyi demək olar, belə qarşılaşdırmışıq. Orada axırıncı bəhətdə belə bir şey var. Ki, misal üçün, A planı fail oldu. Əlifbada 26 dənə başqa hərflər var. Onun da belə daha boydur. Yəni A planın fail oldu, B planını irəli sür. B planı fail oldu, C planını. Yəni give up eləmək olmaz. Axıra qədər mübarizə aparır. Bəli, birləşmək lazımdır. Amma Əli bayaq bir məsələni dedi ki, mənasız vaxt keçirtmək, bir də mənalı vaxt keçirtmək. Mənasız vaxt dedi ki, sən misal üçün bir şey eləyirsən alınmır, həmin şeyi ikinci dəfə eyni variantla eləmək mənasızdır, vaxt itkisidir. Sən onu 10 saat eyni şeyi dayanmadan edib alandırmaya bilərsən. Amma vaxtını boş keçirdin, çalışmadın. Sən bu variantla alınmırsa, bəlkə bu bir C variantla alınacaq, D variantı, C variantı hamısını bir-bir yoxlamaq lazımdır ki, alınana qədər. Yəni, misal üçün biz gedirik də, qarşımıza bir divar çıxdı, dirənmişik divara. O qədər qabağa getməyə çalışaq ki, o divar da, yəni sən 10 saat da divara əks getsən, o sənə qoymayacaq. Bəlkə bir sola çönüb, belə gedib dərdən sağa çönəsən. Bəlkə o tərəfdən yol var, bəlkə bu birisi tərəfdən yol var, bəlkə divarın üstündən yol var. Hər variantı yoxlamaq lazım. Məsələ divarı keçməkdir. Amma fərqli istiqamətlərə də baxmaq lazımdır. Bir şey qətiyyən divar eləmək olmaz.
Bir şey də vurğulayım ki, mən özüm məsələn, kiməsə baxıb dedim, bu təcrübəli proqramçıdır. O təcrübəli proqramçı elə adından da görünür ki, bu deməli bu çox təcrübə keçib. Deməli bunun qarşısına çox səhv çıxıb. Bu hər dəfə o səhvlərindən düzləri öyrənibdir. Yəni mən özüm də məsələn bugün kimi bir şey məsələn bir layihə qoyulanda qarşıma artıq mən bilirəm ki, bunu belə eləməliyəm. Niyə? Çünki mən bunu səhv eləmişəm nə vaxtsa. Səhv eləmişəm, alınmayıbdı. Mən sonradan bunu düz variantını tapmışam. Yəni insan da yəni səhv elədikcə öyrənir. Yəni bu səhv sizi qorxutmamalıdır ki, mən zəifəm, mən bacarmıram. Həqiqətən insan səhvlərindən öyrənir. Aha, Hüseyin, sual. Buyur, Hüseyin. Hadi bir dənə də sualım bu mövzu yoxun praktis nələrlə bağlıdır? Tutaq ki, elə mövzular olur ki, JavaScript-də onlara uyğun qəşəng praktislər eləyə bilirsən. Tutaq ki, müəllim deyək ki, random keçib ki, bu gün random klassı metodlarını filan. O saat məsələn bilirsən ki, bir dənə random name generator, random number generator yaza bilərsən də bu tərəfli filan. Amma elə mövzularda olur ki, məsələn belə fikirləşsən tapanmırsan ki, mən buna uyğun bir dənə qəşəng praktis məsələn nə eləyə bilərəm? Məsələn, məndə arada elə şeydir. Tutaq ki, local stories aid, local stories keçmişik. Məsələn, mən bir dənə şey elədim. Tutaq ki, JSON məlumatlarını stringə çevirir, göndərir local stories falan filan. Hə. Amma məndə elə bir təsəvvür yarandı ki, bu practice yəni, o deyil də, başa düşdün nə tələb. Yəni, randomda kimi HTML-li, CSS-li bir şey yaratmamışam. Məsələn, vacib bir şey eləməmişəm də. Bu, yəni sözümün canındadır ki, bu mövzular mənə elə gəlir ki, local stories filan. Biraz mənim beynim götürmür ki, buna uyğun ən qəşəng praktisi necə eləyə bilərəm? Yəni, səndə heç elə şey olub, yoxsa yəni, internetdən yəni, elə axtarmısan? Olub mən. Ha, internetdə məsələn, local storage keçmişik, tutaq ki. Yazmışam local storage, app IDS məsələn. Normalda beynimdən keçən Google-a yazmışam, cavabını tapmışam. Yəni, məsələn, elə o deyəcəkdim ki, To-do list ola bilər və yaxud add-to basket söhbət ola bilər. Buyurun, mənim. Yəni, Google-da yazırsan, misal üçün, 10 projects for portfolio in JavaScript və yaxud elə sən yazdın, local storage app idea, ideyası. Sənin yüzlərlə, minlərlə idea gətirəcək, çıxardacaq qarşıda. Proqramlaşmanın bir şey yaxşıdır ki, misal üçün, həkim olmaq üçün, sən yaxşı cərrah olmaq üçün 100 nəfəri kəsib doğramalısan. Nə bilim, yaxşı hərbisi olmaq üçün 1-2 dənə müharibəyə girib, döyüşə girib çıxmalısan. Bütün sahələrdə hansı bir yerə gəlmək çox çətindir. Proqramlaşma səhəsi çox rahatdır burada inkişaf eləmək, sürətlə inkişaf elə bilirsən. Çünki əlinin altında kompüterim var, internetim var. Bu, bəs edir sənin inkişafın üçün. Sadəcə, axtarıb tapa bilməyi bacarmaq lazımdır. Biraz da iş barəsində danışım. Hə, suallar şey yoxdursa iş barəsində. Elnurun da sualı var, qoy Elnur da sualı. Fürsətdir də bu. Hə, mən bir dənə sual verəcəm. HTML, CSS demişəm. Ağlamam bir sual gəldi. Demək, HTML, CSS mi, yoxsa JavaScript mi? Ən çox hansında vaxt keçirmək lazımdır? Yəqin ki, bu çoxsu JavaScript deyər, yəni əsas proqramlaşma dili olduğu üçün JavaScript-də daha çox vaxt keçirmək lazım olar. Və mən bir müddət yəni, HTML, CSS-də özümə biraz tam inanırdım, ancaq bu yaxınlarda bir dostumun proyektini, dostum yəni bir tanışım bir proyektini görənə kimi, yəni çox belə nə tərdim, yəni dizayn falan, yəni hər şey çox gözəl idi. Yəni ondan sonra məndə biraz confuse oldu. Yəni bilmədim ki, yəni oturum mən bütün gün JavaScript-lə məşğul olum yoxsa HTML, CSS-lə yazım. Yəni hətta ki belə deyim, o 1-2 gün mən yəni onun stresindəyəm. Hələ ki yəni onun stresindəyəm də bilmirəm. HTML, CSS mi yoxsa JavaScript mi yəni? Aha, Əli, buyur, Əli. Əlimin videolarına mən baxmışam, Əli, mən bilirəm müəllim niyə gülür. Mən kursda, belə deyim, kursda ləqəbim designer idi, CSS developer deyirlər mənə. Mən çox vaxtımı HTML, CSS-də keçirmişdim ilk öncə, yəni belə deyim. Yəni, mən, bilirsiniz, yəni HTML, CSS-də çox önəm verirdim, yəni həqiqətən kodlarım qəşək görünsün, yəni cəlb edici olsun, nə bilim,
kimsə saytım açanda desin, vau, wow, qəşəkdir bu. Yəni, mən HTML CSS-ə çox önəm vermişəm, amma işə gələndən sonra görürsən ki, o deyil. Çünki HTML CSS-i sən dizayner deyilsən ki, oturub o, özündən nəsə yaradasan. Çünki işdə artıq sən Figma ilə proyekt verirlər. Yəni, sən artıq ona uyğun işləyirsən, beynində nəsə yarada bilmirsən. Onun görə baxırsan ki, JavaScript daha yaxşı imişdir. Açıq deyim, yəni mən HTML CSS-ə çox vaxt itirmişəm. İtirməmişim əslində, amma çox vaxt keçirmişəm. Mən özümdə belə olub. Əlbə ən çox şey tutduğum zaman, şey tutduğum məsələ o idi də, istəndiyim məsələ ki, Əli, sən dizayner deyilsən, nə sən proqramçısansan, proqramçı JavaScript öyrənməlidir. Əli, işləyəndən sonra, hə, bir dəfə görüşdük, dedi ki, bəs məlim, doğrudan da işdə gördüm ki, elə front da, back da fərqi yoxdur da, proqramlaşdırma JavaScript ilə başlayırmış, yəni odur. Ona çox önəm verməli. Yəni, onu deyim ki, siz başqa dildə keçsəz, yəni Python olsun, Java olsun. Haradasa gəlb JavaScript-də, yəni dirənirsiniz ki, bu back-end developer-də məsələn JavaScript bilir, front-end də bilir, yəni çox ideal dildir, yəni, həqiqətən. Əli, biz nəyə görə o sualı verdim? Çünki, yəni, adicə orada çox şey vardır. Məsəl üçün, drop-down menu qurmaq mı, nə bilim, karusel yazmaq mı? Yəni, bu sonra, indi bu ikisini misal çəkdim. Yəni, orada çoxdur da HTML, CSS-də görüləsi şeylər. Bunlara, yəni, vaxt itirməkdənsə, elə JavaScript-i daha möhkəmləməyə məsələyət görürsən. Yəni, tam ki, bir front-end developer, front-end developer kimi də, yəni, məsəl üçün, işə girəndə bunlar nə dərəcədə lazım olacaq bizə bu biliklər? Mən onu deyim ki, sənə, yəni, əslində vaxt itirmirsən, məsələn, drop-down menu-dur, slider-lərdir, karusellərdir, məsələn, akordionlarda filan, yəni, bunlar HTML, CSS, bəli, yəni, bir yerə qədər lazımlıdır əslində, yəni, onu kəsib kənara atmaq da olmaz. Amma bunların həlli üçün insan, yəni, bu kursu bitirəndən sonra təcrübə proqramına qoşula bilər. Məsələn, mən özüm təcrübəsi olaraq başlayıb artıq işçi olmuşam. Bu təcrübəçi müddətində artıq o nədə ki, məsələn, HTML CSS-də boşluğum var. Əslində, o HTML CSS sayılmır. Amma nə ki, JavaScript ora aid deyil, o şeyləri, məsələn, orada öyrənmişəm artıq, orada vaxtım olub. Amma sən JavaScript-i o müddətdə öyrənə bilmərsən. Çünki JavaScript daha genişdən sonsuz, limitsiz olan bir şeydir. Amma o saydıqların daha asan öyrənilə bilən şeylərdir. Yəni, birinci planda JavaScript, ikinci planda HTML CSS. Sadəcə JavaScript deyə də bir şey yoxdur və ya sadəcə HTML CSS deyə bir şey yoxdur. Sadəcə ikisini müqayisə edəcək, JavaScript bir tık daha öndə gəlməlidir. Elnur, aydın oldu yoxsa qaranlıq varsa yenə soruşa bilərsiniz? Evet, çox sağ ol. Yəni, bildim, yəni bir tık. Yəni, yenə də JavaScript-in üzərinə düşmək lazımdır. Amma boş vaxtlarında, yəni, oturub, boş vaxtlarında oturub, yəni, istəyirsən ki, HTML CSS-ində boşluq var, evi yox, otur HTML CSS-in işdə. Yəni, bil ki, ondan əmin oldu, yəni, qorxularına qalib gəl. Əslində, proqramçın boş vaxtı olmur. Hə, bu proqramçı nədir, boş vaxtı. İş barəsində belə deyim ki, bunun üçün əslində müəllim bizə bir ayrıca bir dərs ayırmışdı, yəqin sizə də ayıracaq, yəni təbii ki, deyim. O çox kömək oldu, orada müəllim bəzi tiyolar verdi. Harasa CV atmaqdan qorxmayın, məsələn, bizdə uşaqlar var idi ki, kursda, yəni qorxurdular ki, mən onların dediyi qədər bilmərəm, evirdən. Yəni, amma o elə deyil, yəni həqiqətən qarşınıza CV, harası vakansiya çıxırsa CV-lərinizi atın. İlk öncə GitHub profillərinizi, məsələn, sərgəyə salın. Hətta mən deyirəm ki, ilk öncə LinkedIn-inizi sərgəyə salın, LinkedIn profil açın və başlayın connection-lar yığmağa. Yəni, hər gün oturun, məsələn, sırf front-end, back-end developerlərə connection stack-ləri atın. Limitləri bitənə qədər atın da onu, yəni sizə ziyanı yoxdur, yəni pulsuz olan bir şeydir. Daha sonra oturun HR-lara atın, məsələn, müxtəlif şirkətlərin HR-larına connection stack-ləri atın. Artıq müəyyən bir yerə kütləyə sahib olduqdan sonra artıq
başını aktiv olmağa. Kimisi məsələn postlarına cavab yazın. LinkedIn-də var. Yəni kimsə sual soruşur. Bəlkə sən bilirsən, sən orada sualın cavabını yaz, qorxma. Və yaxud sən otur, kiçik məqalələr paylaş. Yəni aktiv ol da, sırf tanınmağa başla. Mən bunu hiss eləmirdim, amma bir müddət sonra gördüm ki, bu doğrudan belədir. İnsanlar tanınır. Mən özüm də yəni şok olurdum. Mən şirkətə gələndə hər kəs mənə deyir, sən LinkedIn-dəki Əli Rəcəbli deyilsən. Deyirdim, hə, mən oyam. Çünki mən özüm həqiqətən çox dirəşmişdim. Hər kəsə, yəni ora-bura, hər kəsə, məsələn, connection istəyi atırdım, cavab verirdim, aktiv olurdum. Aktiv olanda, məsələn, siz sabah üçün harcısı CV atanda belə, sizin adınız yadda qalır. Deyirlər, abi, mən bu ad hardansa mənə tanış gəlir. Atırlar ki, LinkedIn-də dostumda var, bu aktivdir, məsələn. Yəni, 5 nəfər seçim olsa, insan ən azından bir az olsa da tanıdığı bir insan şey seçir də. Bu sizin interview mərhələsinə gəlməyiniz üçün çox vacibdir, yəni həqiqətən. İkinci növbədə artıq siz interview mərhələsinə gələ biləcək səviyyəzdəsinizsə, yəni tanınırsınızsa, belə deyim, müəyyən bir intervalda. Və tanınmasaz belə, yəni ikinci interview mərhələsinizə gəldinizsə, artıq sizin GitHub profilinizə baxılır. GitHub, müəllim yəni deyir, hər tapşırıq eləyin GitHub-a qoyun. Həqiqətən qoyulmalıdır. Çünki vakansiyada qoyublar, məsələn, API və Ajax sorğusu. Bunları bilməlisiniz. Bunları vakansiyada qoyulub, sizin kitabınıza belə bir tapşırıq olmalıdır ki, hətta kursda da var belə tapşırıq işləmişik biz. Ajax və API deyə bir task var idi. Bu taskı işlədiniz, qoyduz kitab profilinizi. Sabahsı gün sizin, sizin CV-nizi bəyənən adam girir, məsələn, kitabınıza, görür ki, bunun Ajax və API ilə işlədiyi bir proyekt var da, balıca da olsa bir taskı var. Deməli, bu insan bilir, bunu intervyuya çağıraq canlı yoxlayaq biliyini. Artıq siz bir mərhələdə atlamış olursunuz. İntervyuda da belə deyim ki, intervyuya hazırlaşarkən əsasən birimi qorxmamalısınız, çox relaks olmalısınız. Həqiqətən, məndə açığı birinci intervyum oldu, birinci intervyudan keçdim. Bu mənim yaxşı bir şey idi. Çünki intervyuda mən çox relaks oldum. Yəni, bir o qədər relaks dediyimdə, yəni tam da relaks olmamalısınız, amma yəni stresdən uzaq olmalısınız. Yəni, söz deyir, yəni, normal cavab verir. Yəni, bilməsəz belə, məsələn, məndən bir sual soruşmuşlar orada, yadımdan çıxıb. Bu sualın cavabını bilmirdim. Yəni, həqiqətən mən intervyuda oturub, məsələn, HR-dan soruşdum ki, bəs onun cavabı nə idi? Yəni, mən onu soruşduğum halda belə mənə işə aldılar. Çünki mən orada relaks olmuşdum, çəkinməmişdim. Orada mən vurguladım dəfələrcə ki, mən həvəsliyəm, mənim məqsədlərim var, məqsədlərim böyükdür, mən çox həvəsliyəm, bilmədiyim şey olsun, araşdıraram. Yəni, bunu intervyularda vurguluyum ki, yəni, mən məqsədliyəm və mən çox həvəsliyəm. Yəni, bilmədiyim şey olsa da araşdıraram, bunu mütləq vurgulamalısınız. Qədər. Kimisə sualı var bundan bağlı? Bir də elə şey barədə denən, elə səhər mən onu fikirləşirdim. Kursun qutarmağı nə qədər vaxt qalmış sən tövsiyə edərsən ki, dostlara ki, onlar artıq CV-lərin hazırlasınlar və başlasınlar CV göndərməyə. İndi məsələn, mən fikirləşim, biz fevralın 15-i bitirəcəyik, yanvarın 20-sindən, 25-indən artıq CV-ləri başlasınlar göndərməyə, LinkedIn eləsin. Sən nə tövsiyə edəsən, mən ərfədə nələrə fikir edəm? Mən özüm də dediyim ki, 5-ci ayın əvvəlində iş tapmışdım artıq. Yəni, mən səhərdən 6-ya qədər işdə olurdum, 7-dən 10-a da kursa hələ də gəlirdim. Yəni, qorxmamalısınız da, belə deyim. Yəni, artıq 5-ci ayında siz 2 dənə proyekt dəftəsi bitirmiş olmalısınız, yoxsa səhv eləmirəmsə, 6-cı ayda, bilmirəm. Bizdə əli, sistem yerlər dəyişilib, fundamental front tərəfi bitir, sonra React-da keçir. İndi bu dəqiqə fundamentalın proyekt dəftəsidir. React-da ayın 4-dən 5-dən başlayacaq da uşaqlarına. Ona görə deyirəm, onlar fevralın 15-i artıq React-da bitirəcəklər. Uşaqların bir çoxu məzun olacaq, bir çoxu da ki, artıq qoşulacaq, Merin Stəkə, öcə bəkən tərəfə qoşulacaq Eşad müəllimlə. Onda belə deyim ki, əgər birinci proyekt dəftəsi bitəndən sonra React olmayan vakansiyalara CV ata bilərsiniz. Hətta React-da da ata bilərsiniz, çünki siz React-da öyrənən mərhələdə olursunuz. Çünki CV-lər adətən gec baxılır, yəni bu Azərbaycan qanunudur, bunu deyim. Yəni siz bir yerə CV atan kimi baxılmır onsuz o. 10 gün, 15 gün. Siz 10-15 gün ərzində, məsələn, JavaScript-i bildiyinizə görə React-ı da rahat öyrənə bilirsiniz. Yəni, CV-nizə React-ı qeyd eləyib də yəni, ata bilərsiniz.
Amma yəni əsasən reaksızlara atın və yaxud reaktı yüngül səviyyədə, yəni basic səviyyədə istəyən yer olsa, orada react yazıb ata bilərsiniz. Biz dostlar tövsiyə eləmişik ki, çalışsınlar react-la bağlı atsınlar ki, çünki react olmayan yerdə gedib işləsə, açıq danışa verse-ə yığacaqlar da orada. Düzdür. Əziyyət çəkib bu qədər hukuklar zadlar öyrənci, redaks öyrənci, onlar hamısı uçacaq göyə. Soy adlarından çıxacaq, əgər 4-5 ay konfort zonada orada qaldılarsa. Mən tövsiyə eləmişəm ki, biz react-a girək, 5-i girək, 25-i artıq qutarmağımıza bir 15 gün qalmış, 17 gün qalmış deyək. Başlayın CV-ləri atmağa, girin intervyulara. Biz qutarandan sonra inanıram ki, bir həftə belə boşda qalır, 10 gün boşda qalır, artıq martın 5-dən 10-dan inanıram ki, artıq onlar 100% bir işə girəcəklər. Amma React-la bağlı girsinlər, o əziyyətləri yerə dəyməsin. O qədər şey öyrənəcək. Yəni mən özüm də tövsiyə, mən özüm React developer olaraq işləyirəm. Yəni sırf JavaScript-i məsləhət görmədəm. Çünki insan daim yeniliklərə can atmalıdır. Yəni React artıq bizim üçün yaradılıb, yəni Facebook şirkəti sağ olsun yaradıb onu. İstifadə edək, mümkün qədər istifadə edək. Sən JavaScript-də 10 sətrə yazdığın şeyi React-da 2 sətrə yazırsan. Bu nə pisdir ki, sənin sürət baxımından da yaxşıdır, rahatlıq baxımından da sənin üstün yəni səviyyə gətirir. Yəni sabahsı gündə artıq şirkətlər də React tələb edir, çünki sürətə önəm verirlər qısa müddətə. Hüseyin, buyur. Əli, insan belə deyək də, front-end developer, sən də React developer. Sən bir front-end developer back-endi bilməlidir və yaxud bir back-endçi frontu bilməlidir mi? Yəni? Belə deyim də, back-end developer daha çox üstünə məsuliyyət düşür, belə deyim. Back-end frontu bilməlidir. Çünki bilməlidir ki, frontda nə hadisələr baş verir filan. Yəni front da back bilməlidir, back-end də front bilməlidir. Bu danılmaz bir şeydir. Mən sırf frontdan back-i bilmirəm, back məndən uzaqdır deyə bilməlisən. Çünki sən bilməlisən ki, back-də nə hadisələr gedir, back-end də bilməlidir ki, frontda nə hadisələr gedir. Çünki siz RC-yə bir proyekt gətirirsiniz, nəticədə o sizə API-lər verir, sən API-lərini məsələn, proyektinə qoşmalısan və yaxud da sən özündə yalancı API-lər yaradırsan, yalancı datalar. O dataları back-end-ə verirsən ki, buna uyğun back-end qur. Yəni, sən o datanı qurmaq üçün az olsa, sən back-end bilməlisən. Yəni, mock-larda bildiyimiz obyektləri, field-ları belə indi demək istəyirdi əli bizə ki, back-end-də o field-lara görə API-ları yazsın, tələbat nədirsə olar. Yəni, front çox az bilirsə, yəni, back-end-də dediyim, bəli, yəni, çox az bir səviyyədə bilirsə olar. Amma back-end... Onsuz da müəllim də göstərir, biz də göstərmişik. O server client söhbətin burada əli nəzər tutur ki, yəni server tərəfdə necə işlərə gedir, necə müraciət olub, protokol sorğuları ona görə bir iki dərsə yaxın biz protokol sorğularında oturduq ki, bilinsin ki, orada arxada nə tələbat, nə iş gedir orada, nələr yoxlanılır, hansı database-lər yoxlanılır, təzədən ötürülür front tərəfi. O mənada deyir. Yəni sən bilməlisən ki, backend-çi necə field yazır, necə yoxlayır arxada, nələri yoxlayır, sonra səni göndərir. API, NetFox söhbəti, status kodlar. Aydın, çox sağ ol. Başqa sual var. Dostu, Emil, Xəyyam, bizim uşaqlar demeyim, hamısı bizim uşaqdır. Nəriman, Xanım, Akif, Murad, dostlar, kimdə varsa, Fərhad deyəsən, nəsə deyəcək. Buyur, müəllim. Əli, Əli, bir də bir sual vermək istəyirdim. Ümumiyyətlə, uşaqlar da yəqin maraqlılar da. İnsan işləməyəndə ilk mövcudu, işlə gündəlik olaraq hansı işlər görülür, necə tasklar verilir, necə idarə olunur. Fərhad mənim deyir ki, işdə API ilə bağlı hansı sorğular, hansı tasklar olur, necə işlər görür API ilə bağlı? Sual bir də təşəkkür edərsiniz. Deyir ki, API ilə bağlı işdə necə tasklar verilir uşaqlara? Sorğu göndərmək, API-lar, networklarla işləmək? Onu demək istəyir. Sual odursa... Bunlardan haqqında danışsan... Çətə yaza bilərsiniz zəhmət olmasa. Mən sizin sualı başa düşdüm, Sərxan müəllim. Amma deyəsən, Fərhad müəllim başqa bir şey soruşur. Elə bir şey deyir, Zəfər. API-larla bağlı işləmək, bir real işdə necə olur?
Tasklar deyir də. Deyir necə tasklar verir, necə tasklar. Necə tasklar verilir uşaqlara deyir. Məsələn biz artıq belə deyim, mən təcrübə proqramında olanda mən məsələn təcrübə proqramında olanda açığı deyim, digər təcrübəçilər məsələn HTML, CSS bilirdi, JavaScript-dən çox zəif bilirdilər. Bu Azərbaycanda o hal var, təəssüf ki, bu hal var. Təcrübəçilərin çoxusu sadəcə HTML, CSS və çox zəif səviyyədə bir JavaScript bilirlər. Məsələn, mən ora təcrübəçi olaraq gedəndə artıq onlardan fərqləndiyimi hiss elədim və onlar da mən o fərqimi hiss elədilər. Çünki biz JavaScript-i çox dərindən keçmişdik kursda. Məsələn, React da keçmişdik, Tasklar da, JavaScript da keçmişdik deyə. Mən artıq onlardan real proyekt tələb elədim. Dedim, yəni mən oturub yəni Tasklar işləmək istəmirəm. Real proyekt istəyirəm ki, sabahsı gün CV-mdə də olsun. Ona görə mənə real API-lər verdilər. Mən bunu yəni proyektdə birbaşa tətbiq elədim. Yəni Exchange vasitəsilə çəkdim. Belə deyim, yəni Exchange keçibsiniz yoxsa yox hələ bilmirəm. Bax, işivi Excel React-da da elə. Öz bir də işivi də ki, məsələn frontend kimi gəldin, verdilər sənin Figma-nı, yığdın, sonra nə işi gördün, sonra necə gəldi, nələr baş verir. Bir də sıralamanı de ki, uşaqlar da tutsunlar söhbəti ki, bunun işancı nədir də indi? Nə görəcəklər? İş prosesini belə başa salım ki, yəni müştəri gəlir, gəlir danışır, onun dizaynı hazırlanır, dizayn, UI UX dizaynerlər tərəfindən Figma-sı hazırlanır. Həmin UI UX dizayner o Figma-nı bizə share eləyir. Biz onu frontend developer olaraq ilk öncə necə deyim, React-da sızsa əgər onun strukturu qurulur, belə deyim, görünüş hissəsi yazılır, sonra artıq onun funksionallıqları yazılır. Bu müddətdə əgər backend tərəfindən sizə API verilibsə, o API-ləri də yazırsınız funksionallıq bölməsində, mərhələsində belə deyim. Əgər backend hələ hazır deyilsə, indi kitabxanalar var da, fake API-lər belə deyim. Özünüz məsələn data array-lər yaradırsınız ki, sırf yəni yoxlamaq üçün də belə deyim. Funksionallığı da yazırsınız, daha sonra test mərhələsi olur. Test mərhələsində məsələn kimsə sizin kodları oturur məsələn test edir. Əgər hər şey okeydirsə frontda, siz o front bitirəndən sonra artıq backend developer sizə API-ləri verir. API də backend-dən gələn sorğu kimi bir şeydir, vasitəçidir. O API vasitəsilə siz fronta artıq databazada olan məlumatları yerləşdirirsiniz ki, məsələn, databazada hansı məhsul haqqında bir məlumat varsa, artıq onu siz canlı formada fronta ötürürsünüz. Əla, Emil. Elə indi uşaq Emildir, Əli. Uşaqlar indi hal-hazırda database kimi Firebase istifadə edirlər, API kimi. Figma'da verilir, Figma'nda yığıblar. İndi onlarda da etap-etap Trello'ndan bölmüşü sırf iş prosesi kimi. Və dəfələrlə təkrar edir ki, bu real iş mühitidir. Yəni sırf, yəni siz Figma göstərilir, bizə onu Figma yığılır. İndi də data sorğuları qoşur, admin panelini yığırlar hal-hazırda. Ki, indi oradan requestləri göndərmək, ora kitabları əlavə etmək falan. Yəni bunları görürlər bu dəqiqə. Bəs qədər də EPN işləyiblər. İndi inanırıq ki, uğurla başa vuracaqlar, iş gedir hal-hazırda. 28-27-dəki Agile-a görə baxacaq, işləyə proqram bizə görə nə təqdim edirlər. Yaxşı olsa inşallah, Əşad müəllim deyib, təqdimat olacaq. Sonra keçəcəyik React-a inşallah. Bunu heç kəs qorxmasın, yəni proyekt fail olsa da, olmasa da çəkinməyin heç vaxt. Bilmədiyiniz zəifliklərinizə üstün gəlin, deyəkdir. Dostlar, sual yoxdursa, Əşad müəllim də buradadır. Dostların tapşırıq dərsi var özdə bu dəqiqə. İstəyirsiniz, sonlandırardıq müəllim. Çox sağ ol, Əli. Həqiqətən səni bir daha görməyə sevindim. İnşallah vaxt olsa bir dəfə üzbə-üzə görüşərik. Təşəkkürlər, yoldaşlar. Burada iştirak elədiyinizə görə, maraqlı qulaq astığınıza görə. Bu tendensiyanı davam etdirməyə çalışacağıq hər zaman. Amma nəzərdə saxlayın ki, siz də nə vaxtsa gəlib
sizden sonra oxuyanlara belə faydalı məsləhətlər verəcək. Yaxşı bir şeydir. Mən müəllimə də dedim ki, o Zoom linklərindən ötürü darıxmışdım. Bu Əliyə Zoom link atanda deyir ki, bu linklərdən ötürü darıxmışdım. Həqiqətən yaxşı bir şeydir. Yəni, hər biriniz buradan məzun olandan sonra artıq hiss edəcəksiniz ki, yəni, həqiqətən kursun çox faydası olur. Yəni, bəziləri deyir, kurs insanı internetdən də öyrənə bilərsən falan. Yəni, bu materialları bilmirəm, yəni, internetdən tapmaq olmaz. Yəni, şans da dəyərləndirin. Bir dənə özümüzü tərifləmək üçün belə səmimiyyətdən uzaq bir şeydir. Bizim kurs, digər kurslarla müqayisədə sən də necədir, amma tam səmimi cavab vermək istəyirəm. Yəni, buranı biraz yəni, açığı deyim ki, digər kurslarda, yəni, mən görməmişəm ki, hələ kimsə, yəni, digər kurslar sadəcə variant kimi idilər, alternativ kimi. Birinə ged, zaman danışıb, falan kursa getdim, çıxdım, sonra başqasına getdim, çıxdım. Çünki daim axtarışlarlar. Çünki hər biri təkrar eyni şeylər idi. HTML, CSS, JavaScript 3 ayda mütəxəssis ol. Yəni, bu belə bir şey deyildi. Yəni, çünki amma main stack tamam başqadır. Yəni, Azərbaycanda bunun keçən başqa bir kurs yoxdur. Yəni, həqiqətən HTML, CSS daha sonra React-ı keçsin, daha sonra Node.js-dən başlasın, nə bilim. Yəni, bu formada gedən başqa kurs yoxdur. Həqiqətən şansdır. Yəni, bu qədər heç bir kurs yəni, bu qədər task işlətmir. Yəni, real proyektlərlə işləmir. Yəni, proyekt həftələri keçirmir. Həqiqətən, yəni, şansdır dəyərləndirir. Yəni, dostlar, yəni, səmimi deyirəm də. Yəni, çünki bir var marketing tərəfi olar, həqiqətən. Bizdən də, yəni, çox iş tapan oldu. Yəni, axıra qədər gedin, yəni, qorxmayın heç nədən. Və ya bir çoxları tələbə kimi bitirən tələbəsin heç bir iş təcrübəsi olmadan layihənin gedişatını bildiyi üçün proyektində kursun. Birbaşa başlayır orada dərs deməyə. Yəni, reklamda vururlar ki, füsiyada, yəni, gəlin güclü mütəxəssisi dərs deyəcək. Şahsan, gəl belə, o barədə danışmayalım. Hə, belə şeylər də olur, yəni. Şey, hə, yox, ümumiyyətlə deyirəm, belə şeylər də olur, yəni, belə şeylər də olur. Əlinin bucağından baxmaq istəyirdim, əlinin gözündən bu məsələ baxmaq istəyirdim. Haqqın gözü əlindir. Təşəkkür edirəm anınıza. Oldu. Oldu. Sağ olun, gedən şeylə qalsın. Sağ olun, müəllimlər. Heşat müəllimin, çox sağ olun. Qayıq təftəsində möhkəm alın. Oldu, sağ olun dostlar, uğurlar sizə. Sağ olun. Sağ olun.